Ağa bəy bizi eşidir artıq. Salam, sabahınız xeyir olsun. Salam, sabahınız xeyir olsun. Ağa bəy, palma yağının ölkəyə gətirilməsi qadağan olunmalıdırmı? Ümumiyyətlə, bir mütəxəssis kimi fikrinizə bax. Bəli, bu dünya, belə deyək, Avropa Qida Təhlükəsizliyi Təşkilatı tərəfindən də verilən hesabatlarda da baxırıq ki, bəli, palma yağının zərərli və kanserogen olduğu haqqında məlumatlar var və bu yağ nə üçün təhlükəlidir? Onu sizə deyim, çünki bu hidrogenlə doydurulur və trans yağı da çevrilir ki, bu da şiş xəstəlikləri, xəstəlik hüceyrələrinin gətirilməsi ortaya çıxmasına səbəb olur. Çünki bu yağların texniki emalı zamanı yüksək istiliyə məruz qalırlar, 200 dərəcənin üzərində deyək, 250 dərəcənin üzərində və bu an hidrogen bağları yerini dəyişir, meydana trans yağ çıxır. O zaman da, yəni bu həm də doydurulur və orada müxtəlif rəngləndirici, dadlandırıcı vurulub, onu margarinə çevirirlər və bu da gətirir qida zəncirinin sonunda istehlakçının sağlamlığına zərər yetirir ki, burada ürək qan damar sistemi, qaraciyər, bunu həkimləri danışdırsaz, onlar bizdən daha yaxşı bilirlər bu məsələləri. Amma bizdə də olan məlumatlar var ki, dəli bu çox zərərli bir yağdır, ki, hansı ki margarin şəklində də satılır. Amma indi bir şey də var, bu ölkəyə bunun gətirilməsi qadağan olmursa, bu yağ, trans yağlar təkcə palma yağından əldə edilmir ki, sadəcə olaraq nəyə görə palma yağından əldə olunur? Çünki palma yağının maliyyə xərcləri aşağıdır, yəni biraz maliyyəsi aşağıdır, xam mal olaraq. Amma götürüb onu ayçiçək yağından və yaxud belə deyək, günəbaxan yağından, qarğıdal yağından da, müxtəlif bitki yağlarından da trans yağ əldə etmək olar, hansı ki margarinə əldə eləyə bilərlər, sadəcə biraz o baha qiymətə satılacaq. İndi 5 manat, 6 manatı qoyub satırlar, ondan biraz baha olacaq. Ağa bəy, ümumiyyətlə bu ölkədəki yağların keyfiyyətindən həmişə şikayət olunur, yəni vətəndaşlar tərəfindən çoxdur həddindən artıq. Kərə, günəbaxan və qarğıdalı yağlarının keyfiyyətinə inanmaq olarmı sizcə? Yəni, hansı yağlardan istifadə etmək daha təhlükəsizdir? Elə siz də az öncə qeyd etdiniz maddi baxımdan. Biz durub deyəcək ki, biz deyəcək ki, kərə yağından istifadə edək. Kərə yağı ölkəni təmin edəcək qədər güclə deyil. Çünki nəyə görə? Sənaye müəssisələri də var ki, burada müxtəlif peçeniyalar, tortlar və s. şirniyyatlar da hazırlanır ki, burada da kərə yağından geniş istifadə olunur və o qədə sənayesi olan ölkə və yaxud belə deyə, nəzərə alsaq ki, bu dəqiqə fermerliyimiz də o səviyyədə deyil, yəni kərə yağı bizim ölkəni təmin edici gücdə deyil. Və təmin edici gücdə olsa, hə, biz deyərik ki, hamı kərə yağı istifadə etsin. Məcburiyyət qarşısında bəli, gedirik, alırıq indi Rusiyadan gələn ithalçı ölkəyik də, gedib kərə yağı alırıq. Amma bilmirik bu kərə yağlarının da tərkibində qatı var mı, yox mu, yəni müəyyən qədər orada Fransiyadan istifadə olunub mu, istifadə olunmayıb mu. Yəni bunlar hamısı laboratoriya şəraitində yoxlanılmalıdır. Məncə bunun ən yaxşı çıxış yolu laboratoriya şəraitində, hansı ki 82% üzərində yazılır ki, kərə yağıdır, xalis kərə yağıdır. Onları laboratoriya şəraitində yoxlamaq lazımdır və işbazların əldə etdikləri süni kərə yağlarını satışdan çıxartmaqla biz qurtula bilərik. Eynən. Təşəkkür edirik, Ağa bəy. Ağa Salmanov, qida mütəxəssisi bizimlə birbaşa bağlantıda həm yağların təhlükəsizliyini danışdıq, həm də ki, palma yağlarının qadağan olması məsələsini o da bildirir ki, qadağan olmalıdır, çünki təhlükəlidir. Müəyyən dərəcə istidə artıq orada hidrogen bağları yerini dəyişir və problemlər yaranır. Və yenə də məsuliyyət düşür aidiyyatı qurumların üzərinə, çünki heç kim yanında laboratoriya ilə gəzməyəcək ki, təhlükəliləri onlar müəyyən edib onu bazardan çıxartmalıdır. Təbii ki. Mütləq şəkildə. Bir neçə mesaja baxacağım sonda.